Mən Əlişbər Öncəli təhsilini oldu. 2020-ci ildə sentyabr ayının 27-sinə başlayan vətən müharibəsi təşkil etmişəm. 44 günü vətən müharibəsində yaralanmışam və 3-cü qrup müharibə əliliyəm. 3-cü qrup müharibə əliliyəm. Gülən Gözlər Azərbaycan MMC-nin rəhbəri Elnarə xanım bu günləri təsadüfən 13 oktyabr 2020-ci ildə mən müharibəyə getdiyim ilk gündür. Bizə gəlmişdir və xalqımın, millətimin sevgisini bizim evə gətirmişdir. Gülən Gözlər Azərbaycan MMC-nin rəhbəri Nara xanıma öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Mən xalqımdan, millətimdən bir xahişim odur ki, Gülən Gözlər Azərbaycan MMC şirkətindən 50 qəpilik bir qələm alın. Mənim toy məclisimi köməkdarlıq eləyin. Silahlı Qüvvələrin Ali Baş Komandanı öz təşəkkürümü bildirirəm. Birinci xanım vitse prezidenti öz təşəkkürümü bildirirəm. Xalqım, millətim, prezidentim, vitse prezidentim tərəfindən müharibədən sonra mükafatlandırılmışam, dəyərləndirilmişəm. Silahlı Qüvvələrin Ali Baş Komandanı öz təşəkkürümü bildirirəm. Dəmir yumruq yerindədir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Əziz dostlar, xeyriyyəçi insanlar, bugün mən Nicatın vurguladığı kimi Ağstafa rayonu Qışla kəndində Nicat qardaşımızın evindəyəm. Əziz Azərbaycan xalqım, ətraflı məlumat aldınız. Gülən Gözlər Azərbaycan MMC şirkətində satılan qələmlərin gəlirindən Nicat qardaşımızın toy şənliyinin xərcləri ödəniləcək. Hər birinizi bu şərəfli aksiyaya dəstək olmağa dəvət edirəm. Mən qətiyyətlə əminəm ki, Nicat balamıza bir ədəd qələmin dəyərini çox görməyəcəksiniz. Hətta qələm almağı bəhanə edib, xeyriyyə işlərinə bizimlə dəstək olduğunuz halda ödənişini edib təhvil almadığınız qələmləri mən şirkət adından, sizin xeyriyyəçi insanlar adından, kimsəsiz uşaq evlərində təhsil alan şagirdlərə ödənişini etdiyiniz qələmləri təhvil verəcəm.